Sakinlər kəsilən ağacın sağlam olduğunu deyir. Aidiyyatı qurumlar isə həmin ağacın quruyaraq təhlükəli vəziyyətə düşdüyü üçün kəsildiyini deyirlər. 38 ildir bu ağacı biz becərmişik. Doğrudan becərmişik. Həbin ala bilmədim. Dedim. Nə qədər qışqırdım dedim. Paytaxtda növbəti dəfə yaşıllıq soyqırımı həyata keçirilib. İllərdir əkilib ərsəyə gələn ağac bir saatin içərisində məhv edilib. Görüntülər Binəqədi rayonu. Azadlıq prospekti 185 ünvanında yerləşən binaların qarşısındandır. Paytaxtda növbəti dəfə yaşıllıq soyqırımı törədilib. Binəqədi rayonu ərazisində sağlam, yaşıl gövdəli ağac kimlərinsə sifarişi ilə kəsilərək məhv edilib. Ağacların elə budaqlarından da görsənir ki, ağac həmişə yaşıl ağac olub. Qaynar xəttimizə zəng vuran şikayətçilər iddia edir ki, kəsilmiş ağac tam sağlam vəziyyətdə olub və bina sakinləri üçün də heç bir təhlükəsi yox idi. Ancaq əraziyə gələn Bakı İcra Hakimiyyətinin Yaşıllıq Təsərrüfatı Birliyinin əməkdaşları söz gedən ünvanda yenicə istifadə verilmiş hündür mərtəbəli binada yaşayan sakinlərin şikayəti əsasında ağacın götürülməsinə aidiyyəti qurumların qərar verdiyini deyiblər. Yo, ağac sağlam ağac idi. Sadəcə müəyyən budaqlarında balaca quruma hər bir ağacda var bu günləri. Gördüyünüz ağacların hər birində var. Amma faktiki olaraq kötüyündən də görsənir ki, ağac sağlam ağacdır. Yəni onun hansısa bir problemi varsa da onun müəyyən budaqların budaya bilərdilər. Yəni o qaydasına uyğun şəkildə eləyə bilərdilər. Amma faktiki olaraq kökündən dibindən kəsmək indi o nə dərəcədə düzgündür, yəqin ki, onun müvafiq orqanlar bilir. Yaşıl idi. Heç quru deyildi. İndi o qadın mağazına getdi. Deyir, mən çağırmışım. Yaşılığı var idi. Yaşılığa görə biz razı olduq ki, kəsilməyini. Bəs kəsilmiş ağac sağlam vəziyyətdə olubsa, sakinlər də ağacları onlar üçün təhlükə yaratmadığını deyirlərsə, nədən Yaşıllıq Birliyi tərəfindən sağlam ağac kəsilsin? Nə kəsdilər? Bir yaşıllaşdırmaya, amma o köhnə sürümüş ağacı kəsmədi, gəldim onu kəsdi. Orada faktiki olaraq, siz də seçib baxa bilərsiniz, orada qurumuş ağac var. Əgər bu işlər aparılırsa, o qurumuş ağaclar da kəsə bilərlər. Faktiki qurumuş, yəni kökündən çəkib göstərə bilərsiniz. Rəsulzadə qəsəbəsinin bələdiyyə sədri Hümbət Hüseynov deyir ki, Azadlıq prospekti 185 ünvanında sakinlərin müraciəti əsasında qurumuş bir ədəd qovaq ağacının qeyri-sabit hava şəraitində insanların həyatına və əmlakına təhlükə yaradacaq vəziyyətdə olması müəyyən edilmiş və ağacın götürülməsi ilə bağlı qərar qəbul edilib. Bununla əlaqədar yaşıllıqların götürülməsi qaydasına uyğun olaraq bələdiyyə iclası keçirir. İclasda qərar qəbul olunubdur ki, həmin yaşıllıq götürülsün və Bakı Şəhər Yaşıllaşdırma İdarəsi tərəfindən həyata keçilsin. Bu proseslər də həyata keçib, orada təbii ki, həmişə bələdiyyənin üzvləri də, nümayəndələri də iştirak edirlər. Amma orada bir mənalı şəkildə göstərilibdir ki, həmin yaşıllığın götürülməsi zamanı ekspertiza idarəsinin nümayəndəsi mütləq iştirak eləməlidir. Yaşıllıqları götürən təşkilat mütləq iştirak eləməlidir və məlumat verildi ki, həmin yaşıllıqlar qanuna uyğun olaraq, yaşıllıqların götürülməsi qaydasına uyğun olaraq götürülmüşdür. Bakı İcra Hakimiyyətinin Yaşıllıq Təsərrüfatı Birliyinin rəisi Orxan Məmmədovun sözlərinə görə, kəsilmiş ağacın yerində yaşıllığın bərpa edilməsi məqsədi ilə 2 ədəd tin əkiləcək. Rəşad Vəkiloğlu, İsa İsmayılov, Space.